günleri 2'ye 3 heyvan kəsiləcək. Yoxlama məqsədi ilə. Həm diri çəksin götürəcək, həm də sonradan ətini paylaşacağım sizinlə. Görəcəksiniz ki, həm özüm də görəcəm, həm siz də görəcəksiniz faiz nisbətini. Bu idi, nişan qoydu, olmursa götür. Gücü çatacaq. Qaldır. 44 kilo yarım. Belə deyildi, diri çəkisidir. Hal-hazırda hərəsi 1 kilo 100 qram yem yiyir. Günə də bir pres. Qısaca olaraq deyirəm. Burada suallar çıxır ortalığa ki, biz paylaşdığımız videolarda 200 qramdan başlayırız. 800-900 qrama kimi gəlir, amma o heyvan o sort ilə də əlaqədardır. Bildiyiniz kimi, öncəki videolarda qeyd edirəm ki, bu heyvan boz kərədir. Bunun boy buxunundan da bilinir ki, yəni bunlar 300-500 qramlıq yem yiyəsi heyvan deyil də. Çəki ki, çox yığır, çəki artdığıca yem tələb edir. Yəni hal-hazırda burada artıq heyvanlar 20 kilo, 22 kilo civarındadır. İndi bugün də ayırmışıq kəsməyə paylaşacaq. İnşallah nəticələri görəcəksiniz. Həmən heyvan kəsildi. 23 kilo yarım. Bu da ciyəri.